Yaz aylarıydı. Nedense geceler narahat yatardım. Çok karşı uykular da görərdim. Hətta yuxuda boğulardım da, bəzən də hönkürtü ilə ağlayardım. Niçin beləydim? Niçin beləydim? Çox fikirləşirdim, bilmirəm. Bilmirəm mən ona nə eləmişdim. O bizi tərk edib çıxıb getmişdi, arkaya baxmadan, heç boylanmadan, küsüb getmişdi sağollaşmadan. Gözlərim yol çəkdi bir anlığına. Getdim bir anda da uşaqlığına, hərdən saçlarıma tumar verərdi. Hətta saçlarımı o iyləyərdi. Bir adət idi inanın ki onda, hər nə götürərdi, hər nə yeyərdi, beləcə hər şeyi o iyləyərdi. Tez-tez o mənə heç söyləyərdi. Bax, saçın ağarır, sən qocalmısan, dayı, çox işləyib bir yorulmusan, İnşallah dayıcan, mən böyüyəndə qoymaram inan ki sən işləyəsən. Əziyyət çəkimsən, dincəlməmsən, qoymaram yenidən onu çəkəsən, nə qədər ki varam, onu biləsən. Birdən ayrıldım mən öz aləmimdən. Gördüm ki tər basıb, istilənmişəm, elə bil yatıb yuxu görmüşəm. Bizim ocağın dəzər balasının körpəsi gəlirdi öz ocağına. Dünyaya gələcək o körpə hər an arxa olacaqdı öz atasına. İnanın çox sevinirdi ana da. Axı övladı gələcəkdi onun dünyaya. Hərdən danışardı o körpəsi ilə. Deyərdi, necəsən, söyləsən mənə. Körpə də, yaxşıyam, anacan, yaxşıyam deyərək gələrdi dilə. 9 ay, 9 gün bəslədin məni, hər axşam, hər gecə səslədin məni, yemədin, içmədin, gözlədin məni, eşitmək istədin hər an səsimi. Ay ana, hələ çox görəcəksən mənim üzümü, hələ çox eşidəcəksən mənim səsimi. Tələsmə anacan, tələsmə belə. Deyəcəksən hələ lay da mənə, nə olar səbr eylə, tələsmə belə. Sən tələsəndə narahat oluram, inan ki mən də. Tələsmə anacan, tələsmə belə. İzin verəndə gələcəm mən də. Dəqiqələr, saatlar, günlərə düşdü. 9 ay, 9 gün gəldi, yetişdi. Nəhayət izin də verildi ona, özünü getirdi öz dünyasına. Gəldi qədəmi ilə ümid gətirdi, anaya bir dünya sevinç bəxş etdi, ana bağrına bastı, onu iylədi, cənnət ətri idi körpənin ətri. Bir anda atanı ana səslədi, ata yaxınlaşdı, səsi titrədi, qəfildən körpənin hənirtisin o hiss eylədi. Titrək səsi ilə, övladım, övladım dedi. Bax belə, ana da çatdı öz muradına, o lay deyəcəkdi öz balasına, mışıl yatan öz hayalına. Bütün bunlar halımı çox dəyişirdi, ürəyim çırpınıb, hey titrəyirdi. Odur ki, narahat idim, çox darıxırdım. Nəfəsi bilmirəm necə alırdım, övladım sandığım o dəzəlimə bilmirəm nəyəsə həsrət qalırdım. Odur ki, nəfəsi çətin alırdım. Övladı sandığı bir balasının əgər şad günündə ola bilmirsə, sönük bir komada inildəyirsə, hər kəsin getdiyi o şad gününə tək qalmış yarıyla gedə bilmirsə, bilmirəm, deyin, nə etməliydim, ümidlə nəyisə gözləməliydim. Hər oğlunun ad günü, hər ailənin ad günü çox sevinərdik, dəzəl balamızı çox gözləyərdik. Amma gəlməzdi mənim yanıma, şərik olmazdı mənim halıma. Oğlumun, ailənimin xoş günlərində
Tort da alardık, üstünü de yazdırardık ki uğurum ailenim, ad gününüz mübarek olsun, talihiniz ışıklı, qoy nurlu olsun. İyidim uğur, gözəlim aylin, sizin bir sözünüzə, şirin dilinizə, neçə illər idi ki həsrət qalırdı. Nəhayət, həsrətli o günlər, həsrətli illər, yada salmadığımız keçmişdə qaldı. Barışıq himnini Allah'ım çaldı. O gündən olaraq həyatımızda xoş günlər, xoş anlar bilim başladı. Anacan, bir gün nəvələrin, bir də ki gəlinin ziyarətə gəldilər bir məzarına. Ziyarət də etdilər, öpdülər heykələ dönmüş gül yanağını, ilk dəfə gördülər babalarını. Bilirəm ay oğul gəlmişlər, gördüm onları. Qucaqlamaq istədim, mən bacarmadım. Söz demək istədim, mən deyəmədim. Çağırmaq istədim, çağıranmadım. Doyunca öpdülər, mən öpənmədim. Babası istədi nəsə söyləsin, nə etdisə söyləyənmədi. Gözləri doldu, o dözənmədi. Qalxmaq istədi yatdığı yerdən, öpmək istədi o parlaq gözdən. Ancaq nə fayda ki, o qalxanmadı, onların gül ətrini o alanmadı, saçlarına tuman o verənmədi, əyilib üzlərindən o öpənmədi. Elə bil dilimiz lal olmuşdu, qollarımız qurumuşdu, bircə gözlərimiz işıqlanmışdı, Allahın pərdəni özü açmışdı ki, dərdlə yüklənmiş dərli ürəklər görmək istədiklərini görə bilsinlər. Uğurum, ailenim, istərəm hər zaman birlikdə olaq, atana, anana həsrət qalmayaq. Biz də özümüzü tənha sanmayaq, bir daha övladsız heç vaxt qalmayaq. Ürəkdən gələn sözləri yazdım. İllərdən bəri yığılıb qalan, hərdən boşalıb, hərdən də dolan, sinəmə dağ çəkib onu yandıran, hərdən təsəlli verib, hərdən danlayan, mənimlə hər zaman birlikdə olan, ağlımdan keçən düşüncələri, sözləri, söhbətləri, o fikirləri köçürdüm hiss etmədən ağ vərəqlərə çatdırmaq istədim xoş. Yazdım ki, mənə tənha deyənlər, arxamı, dayağımı qoy tanısınlar, ağlına, kamalına heyran olsunlar. Yazdım ki, bilsinlər, mən tək deyiləm, arxamda dağım var, şirin canım var, mənim də istəkli nəvələrim var. Bir də canım uğurma təbriklərim var. Ay mənim arxamın gücü igidim, hər kəsə əzizsən, uğurum mənim. Anana laylasan, atana dağsan, yollarında yanan nurlu çıraqsan. Sən mənim dünyamsan, coşan çayımsan, həyatımın şirin anısan, şah damarımda axan qanımsan. Gözdən əziz nə var ki uğurum, görən gözlərim həm də canımsan. Aylın bacının antamanısan. Geclə qovuşsaq bir-birimizə, uzaqda olsaq da inan sən mənə, izini atmışdın ürəyimizə, adını yazmışdın bu qəlbimizə. Sənin sevincli, əziz günündə öncədən gəlmişəm, bax bu nənənlə, gəlmişik ad gününü biz təbrik edək, səninlə sevinək, səninlə gülək, bu xoş günündə iştirak edək. Bugün senin şad günündür, bugün senin en sevinçli günündür. Eyüp baban
heyranlıqla baxar boyuna. Arzular, diləklər edər abına. Ömür istəmirəm, arzu edirəm, qismət olsun yığışaq sənin toyuna. Hanəndə çağırsın uzadan uza, ağsaqqal buyursun bax bu meydana. Sözləri varsa gəlsin söyləsin, sonda nəvəsi ilə o rəqs eyləsin. Ey bura yığışan mehriban dostlar, qaldırın əllərinizi uca göylərə, o günü bəxş eyləsin yaradan bizə. Amin, amin, ilahi amin. Uğurumu bəy libasında görməyi yaradan yazsın tarihimizə. Amin, amin, ilahi amin. Nə yaxşı ki doğulmusan, nə yaxşı tanımışam sənin kimi birini. Hamı səni təbrik eyləyir, amma mənim üçün kimsə verməz yerini. Bugün günlərdən sənin günündür. Bugün unut olsa da dərslərini. Bugün sənin ad günündür. Bugün sənin şad günündür. Bugün sənin ən sevincli günündür. Yanındadır doğmalarım, yanındadır əzizlərim. Hər bir arzu istək sənin üçündür. Bugün sənin ad günündür. Bugün sənin şad günündür. Bugün sənin ən sevincli günündür. Yanındadır doğmalarım, yanındadır əzizlərim. Hər bir arzu istək sənin üçündür. Bugün senin ad günündür. Bugün senin şad